Bizim xilas yolumuz Azərbaycan xalqının özünə ayağlanmasından, təşkilatdanmasından, bu hakimiyyətə qarşı müqavimət gücündən keçir. Vaksinasiyada, vaksinasiyada müqavimət göstərməli, işsizlikdə, işsizlikdə müqavimət göstərməli, seçki saxtakarlığında, seçki saxtakarlığında müqavimət göstərməli. Bu hakimiyyət öz xoşu ilə heç nəyi düzəşdirə bilməyəcək. Baxın da, MSK təşkil olundu, seçki saxtakarlığından danışdılar. Seçki e, siyasi açılığından danışdılar. Yenə də məzarifə hava aparmaq oçuzdurdular orada. Azərbaycan hakimiyyəti bizə hər addımında mesaj verir ki, heç bir dəyişiklik olmayacaq bu ölkədə. Mən sizi tam əmin eləyirəm. İlham Əliyev anlayır. O ağlılı adamdır. O bilir ki, ölkədə istəndən siyasi açılıb onların hakimiyyətinin sonu deməkdir. Deməli, siyasi açılma biz özümüz əldə etməliyik müqavimətimizlə, təbliğatımızla gücümüzlə, ictimai fəallığımızla bu məsellərə hakimətin qanunsuzluğuna göstərdiyimiz müqavimətlə mən sevinirəm ki, Azərbaycan xalqının içərisində çox böyük oyanış var. Biz bu oyanışı narazılıqdan etiraza keçitməyi bacarmalıyıq. Heç kəs nə Ukrayna, nə Ermənistan, nə Gürcüstan, nə Moldova, bizim yerimizə, nə də Amerika Birləşmiş Ştatları bizim yerimizə bu müqaviməti təşkil edə biləcək. Hər xalq öz taleyini həll edir, müqəddəratını həll edir. Azərbaycanlıların müqəddəratı öz əlindədir. Həm bunu bilsin və bu hakimiyyətdən biz heç vaxt rifahlı cəmiyyət, ədalətli dövlət qura bilməyəcəyik. Buna həminə əmin olsun. Bu hakimiyyətin islahat limiti bitib. Heç kəs bu hakimiyyətdən islahat gözləməsin. Mən bunu bu prosesin iştirakçısı kimi deyirəm. Bu hakimiyyət bir addım olsun belə. Bir yot olsun belə geriyə addım atan deyil. Biz onu addım atmağa məcbur etməyənə qədər Baxın, ictimai təsir var, 2 gündən bir Qara Bağa gedirlər. 2 gündən bir məqbara açırlar, 2 gündən bir təmir eləyirlər. Niyə? Xalqı aldatmaq üçün, xalqa yalan danışmaq üçün, xalqda görüntü yaratmaq üçün. Bizim vəzifəmiz bu hakimiyyətin yalan danışdığını, bu hakimiyyətin anti-xalq siyasəti yürütdüyünü sübut etməyə üçün mövqeyimizin möhkəm olmasına çox böyük ehtiyac var. Cəmiyyət bilməlidir ki, bizim gücümüz birlikdədir. Azərbaycan müxalifətinin cəmi bir resursu var. Bütün ölkələrdə olduğu kimi. Nə doğru resurs? Azərbaycan xalqının müqavimət gücü. Müqavimət gücü qanun çərçivəsində, haqq ədalət çərçivəsində, məntiq çərçivəsində və siyasi tələblərimiz çərçivəsində. Biz bu müqaviməti təşkil ediriksə, demirəm asanlıqla bu hakimiyyət asanlıqla gedən deyil. Hakimiyyət asanlıqla gücəşdirən deyil. Hakimiyyət asanlıqla Azərbaycanda islahat aparıb demokratiya verən deyil. Bu hakimiyyət o kafada, o düşüncədə, o məfkürətdə olan hakimiyyət deyil. Baxın, müharibə qutarıb yenə də dağıdılar bu ölkəni. Amansız şəkildə bu ölkə talan edilir.